etməyə yetər qüdrətim yetər. Ulduzunu, ayını, göydə mələklər öpər. Hər rəncində ya qazi, ya şəhid bir mən bitər. Səni istiqlalımın əbədiyyət sancağı, Azərbaycan bayrağı. Yağının midiyləsi köydən kərəkdən keçər. Sən sancılan ucalıq min min ürəkdən keçər. Dağlar yerindən oynar, daşlar ələkdən keçər. Göylərin nur yağmuru, yerlərin göy qurşağı, Azərbaycan bayrağı. Sən arazın samurun umuduna bələndin. Çəni ağlar göysənin buluduna bələndin. Dərbəndin dərt ıçqıran sükutuna bələndin. O tayımda savalan, bu tayımda şah dağı. Azərbaycan.